Hydro Heroes, başqa sözlə desək Hidro Qəhrəmanlar. Yeni yaradılan bu mobil tətbiq Azərbaycanda ictimai siyasi yerlərdə su sızıntılarının xəbər verilməsi üçün nəzərə tutulub. Ekoloji və Təbii Sərvətlər Nazirliyində təqdimatı keçirilən mobil tətbiq ictimaiyyətin su itkisinə qarşı fəaliyyətə cəlb edilməsinə yönəlib. Mobil tətbiqin yaradılması təşəbbüsü Heydər Əliyev Fondunun vitse prezidenti, Aidiyə İctimai Birliyinin təsisçisi Leyla Əliyeva tərəfindən 2018-ci ildə Ümumdünya Ətraf Mühit Günündə keçirilən Gənclər Forumu zamanı irəli sürülüb. Suyun qənaətinə yönələn Hydro Heroes tətbiqi Azərbaycan vətəndaşlarına geolokasiyadan istifadə edərək mobil telefonlarından su sızıntısı haqqında məlumatı və görüntüləri birbaşa aidiyyəti quruma göndərmək, problemin həllinə bağlı cavab əldə etmə imkanı verir. Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramının Regional Kommunikasiyalar üzrə Meneceri Sona Quliyeva çıxışında əksər ölkələrdə su təchizatı sistemlərində olan itkilərin 20-70% arasında olduğunu bildirdi. Su idarəçiliyə dair, su sərfiyyatı, sudan səmərəli istifadə aid olan bir çox işlər görülüb bu neçə ildə bizim layihə tərəfdən. Amma hesab edirəm ki, bu mobil tədbiq uğurlu layihələrimizdən, uğurlu işlərimizdən biridir və çox vacib iş görəcək. Tədbiqin əsas funksiyası sızmaların aşkarlanmasıdır və o funksiyadan istifadə etmək üçün asan loginə daxil olmaqla qeydiyyatdan keçmək lazımdır. Və o halda artıq bu tədbiqi tam funksiyalardan istifadə etmiş ola bilirsiniz. Deməli, belə bir səhifə çıxır, giriş və qeydiyyat üçün identifikasiya nömrəsi ilə belə bir düyməni basmaq lazımdır. Digər bölmələr bu səhifə üçün, bu tətbiq üçün yəni yararı deyil. Sonra artıq asan login qeydiyyat varsa, bu giriş üçün istifadə edilə bilər. Bunun üçün boşluqlarda fin fərdi identifikasiya nömrəsinizi boşluğa daxil etmək lazımdır və bu yalnız Azərbaycan vətəndaşları üçün qeydiyyat nəzərdə tutulub. Qeyd edək ki, mobil tətbiq iki dildə, Azərbaycan və İngilis dillərində həm Android, həm də iOS platformalarında işləyə biləcək.